vaxtınız xeyir dəyərli izləyicilər. Bugün olan xəbərlərlə studiyada Ülviyə Əliyeva. Yeni Tiflis Rustavi Qırmızı Körpü yolu salınacaq. Bu yol Poniçal ərazisindən keçəcək. Poniçal əhalisinin plana düşmüş evlərini satmaq istəmədiklərini bildiriblər. Onlar bildiriblər ki, onlara veriləcək kompensasiyanın həcmi çox kiçikdir və bu məbləğə qeyri yerdən yaşayış üçün heç bir şey almaq olmaz. Əhalinin xronikaya verdiyi məlumata görə, bu yolun tikilişi üçün bir yaşayış binası dağıdılmalıdır. Bələdiyyələrin inkişaf fondunun verdiyi kompensasiyalar onların yeni yaşayış yeri almağa əl vermir. Onlar İqtisadiyyat Nazirliyi və başqa təşkilatlardan yardım istəyiblər. Əks halda onlar yaşayış yerlərini tərk etməyəcəklər. Bugün Prezidentin hər il olduğu kimi çıxışı gözlənilir. Gürcüstan parlamenti prezidentin dövlətin idarə olunmasının illik çıxışına qulaq asdı. Prezidentin siyasi partiyalara müraciət edib bildirdi ki, yaxın vaxtlarda seçkilər olacaq. Onun bildirdiyinə görə, insanlara regionda görülən real işlər lazımdır. Prezidentin dediyinə görə, insanlar üçün seçki reformları çox vacibdir. Georgi Margalishvili'nin dediyinə görə, hakimiyyətə güclü siyasətçilərin rolu əvəz olunmazdır. Bizi birləşdirən fikirlər tapmaq, bir-birimizi eşitməyi öyrənmək və dəfələrlə məyus olmuş insanlara şəffaf seçkilər göstərməliyik. Quberniyada konsultativ məsləhətin görüşü keçirildi. Orada bir sıra layihələr, eləcə də dağların inkişafı təşkilatı tərəf maliyyələşdirilmiş layihə müzakirə olundu. Bugün bildirdiyimiz kimi, dövlət büdcəsinə Salka, Tetris, Xaro, Bolnis, Dumanis yolları üçün maliyyələr ayrılmışdır. Salka bələdiyyəsində 3 küçənin yenidən bərpasına 4000 lari nəzərdə tutulub. Ziri-Dumanis yolunun təmiri də yaxın gələcəkdə həyata keçiriləcək. Bunun üçün dövlət büdcəsindən 463 min lari ayrılıb. Yolların təmiri Bolnis və Tetis-Xarada da keçiriləcək. Heyət üzvləri bu layihələri təsdiqlədilər. Yaxın zamanlarda müsabiqə elan olunacaq. Bələdiyyələr artıq bu layihələri alıb. Heykəltaraşlar simpozium çərçivəsində Rustavi şəhərinə daha 10 heykəl əlavə olunacaq. Xüsusi komissiya 20 heykəldən ən yaxşı 6 heykəli seçib. Yaxın vaxtlarda onların hazırlanmasına başlanacaq. 4 xarici heykəltaraş yarışdan kənar iştirak etmişlər. Xroniki olaraq maraqlandıq ki, 2016-cı ildə hazırlamış heykəllərə harada quraşdıracaqlar. Hal-hazırda onlar meriyanın qarşısındadır. Marika Minosmanaşvili'nin dediyinə görə, heykəllər mərkəzi parkda yerləşdiriləcək və əhali istədiyi zaman gəlib onlara baxa biləcək. 10 apreldən 1-ci siniflər üçün registrasiya başlanır. 1-ci etap 24 aprelə qədər davam edəcək. Bu etapda qardaş və ya bacıları oxuyan uşaqlar qeydiyyatdan keçəcək. 2-ci etap onlayn olaraq 8 maydan başlayıb 1 iyuna kimi davam edəcək. 3-cü etap isə 19 iyunda başlayıb 3 iyula kimi davam edəcək. Hər etapdan sonra valideynlər seçdikləri məktəblərə sənədləri təhvil verə bilərlər. Hansı sənədlərin olduğunu yaxın vaxtlarda Təhsil Naziri bildirəcək. Yeni həftənin ilk günü görüşmək ümidi ilə salamat qalın.